2020 we established Fujifilm Turkey in Istanbul. Fujifilm 2012-ci ildən etibarən Türkiyədə nümayəndəliyini açıb. Lakin şirkət Azərbaycan ilə əməkdaşlığını genişləndirmək niyyətindədir. Azərbaycan sürətlə inkişaf edir. İnanıram ki, bizim ölkənizdə etibarlı tərəfdaşlarımız olacaq. Fujifilm dünya foto sənayesinə önəmli töhfələr verib. Foto ilə məşğul olan insanların ixtisaslaşmasının təkmilləşdirilməsi bizim əsas məqsədimizdir. Azərbaycanlı fotoqraflar üçün belə bir seminar ilk dəfə keçirilir. Fujifilm Türkiyənin tədbirdə bu işlə məşğul olan işlərinin təkmilləşdirilməsi üçün bir sıra təkliflər irəli sürüb. Şəkil çap olunması yolları, eləcə də fotoaparatların sxemi barədə təqdimatlar oldu. Bizim Fujifilm şirkətinin Azərbaycandakı rəsmi distributoru MS 2006 ilə sıx tərəfdaşlığımız, yaxşı əlaqələrimiz var. Bu seminar həmçinin MS 2006 ilə gələcək əlaqələrimiz müzakirəsi üçün yeni bir imkandır. Biz MS 2006 ilə tərəfdaşlığımızın genişləndirilməsində maraqlıyıq. Azərbaycan 2015-ci ildə bir çox mötəbər tədbirlərə, o cümlədən, 1-ci Avropa oyunlarına ev sahibliyi edəcək. İnanıram ki, bu bizə yeni tərəfdaşlar qazanmaq üçün şərait yaradacaq.